Misir piramidaları haqqında çox eşitmişik. Bəs öz ata-babalarımız olan qədim türklərin yaratdıqları piramidalar necə? Bizim kimi bütün dünyada bu haqda çox az məlumatlıdır. Nə üçün Çin hökuməti bu piramidalara girməyi qadağan etmişdir? Hətta edam cəzası belə verildiyi deyilir. Bu piramidaların sirri çözülsə, dünyada nə dəyişikliklər baş verəcək? Uyğur türk piramidaları Çində gizlədilən böyük kurqanlardır. Çin kurqanların araşdırılmasını qadağan etmişdir. Ağ ehram və ya Türk ehramı adlandırılan bu kurqanlar dünyadakı bütün ehramlardan hündür hesab olunur. Çin hakimiyyəti altındakı Şərqi Türkistanda, Sintizyan Uyğur vilayətində, Siyan şəhərindən 100 km aralıqda irili xırdalı 100-dən çox belə ehramlar, kurqanlar var. Ehramlarla yanaşı, hündürlüyü 300 metrə çatan Ağ ehram deyə nəhəng bir tikili də var. Bəzi iddialara görə qərb elm adamları bu ehramlarla daha öncədən tanış idilər. Science News qəzeti 2-ci dünya müharibəsi illərində belə bir yazı yayımlamışdı. Bölgədəki ehramlar palçıq və torpaqdan hazırlanmışdır. Misir piramidalarından fərqli olaraq bunlar kurqanlara bənzəyir. Bölgə hələ kəşf edilməyib. Bölgədəki amerikalı alimlər Ağ ehramın təqribən 300 metr hündürlükdə olduğunu və bunun ən böyük Misir piramidasından belə 2 dəfə böyük olduğunu bildirmişdilər. Bir nəzəriyyəyə görə Mu qitəsində çox yüksək səviyyədə inkişaf etmiş bir mədəniyyət var imiş. Qitənin yox olması ilə bu mədəniyyət Cənubi Amerika və Asiyanın müxtəlif yerlərinə yayılmış və bir-birinə bənzər tikililərdə davam etmişdir. Maya, İnk, Aztek ehramları, zikkuratların tikinti texnikasının bir-birinə çox bənzəməsi bu nəzəriyyəni daha da gücləndirir. Misir piramidalarının Çindəki piramidalara əsas alaraq yaradılması, həmçinin mumyalanmanın da qədim türklərə mənsub olmasını türkiyalı alim Kazım Mirşan tərəfindən sübuta yetirilmişdir. Çin mətnlərinə görə, eramızdan əvvəl 1500-5000-ci illərdə Orta Asiya mədəniyyətlərinin ən parlaq dövrü olub. Ehramlar da həmin dövrdə Uyğurlar tərəfindən tikilib. Kazım Mirşan indiyə qədər sirri çözülməmiş 184 heroqlifi türk dilində oxumuş və bu mətnlərdən aydın olmuşdur ki, mumyalama texnikası eramızdan əvvəl 3000-ci illərdə Altaylardan gəlmişdir. Videonun əvvəlində dediyim kimi, Çin hökuməti ehramların içərisində girməyi qadağan etmişdir. Yaxın zamanlarda ora bir türk alim girə bilmişdir. Oktay Kələş, onun açıqlamaları tarixi kökü sürətdə dəyişə bilər. Oktay Kələşin araşdırmalarına görə təxminən 5000 illik tarixə malik olan piramidaların tikilməsi və mumyalama işləmləri qədim Misirdəkindən qat-qat yüksək səviyyədədir. Oktay Kələş ehramları ziyarət edən zaman türk tarixinin başdan başa dəyişə biləcəyini demişdi. Yaşlı bir Çinli ilə ehramların içərisinə girən Oktay Kələş orada türklərə aid simvol, heykəl və lövhələr görmüşdür. Ehramın içində 2 metr boyu olan bir mumya və üzərində 2 canavar başı və 2 buynuzlu heykəl olan bir lövhə tapmışdır. Həmçinin 3 metr hündürlüyündə Oğuz xanın bir sürəti olan heykəl də var. Oktay Kələşin gündəliyindən qısa bir məzmunu sizə danışacağım. Çinin Sintizyan Uyğur bölgəsinə gəldik və burada bizi bir bələdçi qarşıladı. O əslən Uyğur türkü idi. Bizi ehramlara aparacağını dedi. Amma ehramlara girişin qadağan olduğunu, hətta Çin hökuməti tərəfindən edam cəzasının belə tətbiq edildiyini deyirdi. Ehramların yaxınlığında bir kəndə getdik. Orada bizi 83 yaşlı bir Çinli qoca ilə tanış etdi. Biz Çinli qocaya ehramlar haqqında nə bildiyini soruşanda o dedi: "Bunlar türklərə aid olan qəbristanlıqdır. Orada sizin atalarınızın qəbirləri mövcuddur. İçəridə mumyalar, türklərə aid olan yazılar və bir-birinə yapışmış lövhələr var. Ehramın içərisi çox soyuqdur. Mən uşaq ikən ora çox girmişəm, amma indiki vaxtda hökumət buna qadağan etmişdir. Ora girmək istəyənləri kənddə olan bəzi müxbirlər şikayət edir və bunun əvəzində pul alırlar. Ehramın içərisi sanki müalicəvi idi. Ora xəstə uşaqlara aparanda sağlardılar. Hətta indiki dövrdə belə uşaqları xəstələnən bəzi çarəsiz valideynlər övladlarını ora aparırlar." Bu sonuncu cümlə bizi çox təəccübləndirdi. Ki, əgər ora qadağan olunubsa, hətta edam cəzası verilirsə, insanlar ora necə girə bilirlər? Bu sualın qarşılığında Çinli qoca dedi: "Ehramlardan biraz aralıda təbii mağaralar var. Təqribən yerin altı ilə 500-600 metr məsafə gedib ehramın içərisinə girmək olur." Uzun aradan sonra qocanı bizi piramidaların içərisinə aparmağa razı saldıq. Kənddən çıxdıq, bir xeyli ərazi getdikdən sonra təpənin üzərinə çıxdıq və təpədən ağ ehram görünürdü. Cəmisi 100-150 metr məsafə olardı. Yaxında təbii bir mağara var idi. Mağaraya girdik, qocanın dediyi kimi 400-500 metr getdikdən sonra böyük bir boşluğa çıxdıq. Bu ehramın içərisi idi. İçərisi çox soyuq idi. Divarda yüngül nəmlik var idi. Biraz irəli getdikdən sonra 2 metr boylarında bir mumya ilə rastlaşdıq. Müəyyən bir hissələri qopmuşdu. Qoca kənd əhalisinin bunu etdiyini demişdi. Biraz irəlidə divarda lövhə də var idi. Həmin lövhədə 2 qurd başı və Çinli qocanın dediyinə görə Oğuz xanın sürəti var idi. Baş üzərində 2 buynuza bənzər bir görüntü. "Bu sizin atanız olan Oğuz xanın təmsili sürətidir.
Ətrafda çoxlu tablet var idi və bu tabletlər zaman keçdikcə əriyərək bir-birinə yapışmışdı. Qoca burada daha çox qəbirlərin, qəbir otaqlarının olduqlarını demişdi. Zamanla torpaq çöşdüyündən bəziləri bağlanmışdır. Amma o uşaq vaxtı həmin otaqlara girdiklərini dedi. Aşağıya doğru bir quyu da açılırdı. Biz həmin quyuya da baxmaq istədiyimizi dedik. Amma bu dəfə qocanın sifəti daha da sərtləşdi və getmək lazım olduğunu dedi. Ora düşməyin çətin, çıxmağın ondan da çətin olduğunu bildirdi. Amma onun dediyinə görə oradakı mumya tam sağlam formada qalmışdı. Biz nə qədər cəhd etsək də qoca buna qəti sürətdə etiraz etdi və ehramdan çıxmamızı tələb etdi. Çəkdiyimiz material və fotoların ələ keçməsi qorxusu ilə ehramdan gizlicə çıxdıq və şükür salamatçılıq oldu ki, bu materialları sizlərə təqdim edə bildik. Ehramların kəşf olunması haqqında danışaq. Bəzi araşdırmalar belədir ki, Çinin Siyan şəhərindən 100 metr aralıda yerləşən bu ehramların ən böyüyü ağ ehramdır və hündürlüyü 300 metrdən çoxdur. Bu ehramlar Orta Amerikadakı kimi düz bir təpəyə malikdirlər. Ehramızdan əvvəl 5000-6000-ci illərdə tikildiyi təxmin edilir. Piramidaların ən böyüyü ağ ehramı 2-ci dünya müharibəsi illərində Amerikalı pilot James Hindistandan Chongqing-ə ərzaq daşıyan zaman gördüyünü xəbər vermişdir. Onların əhəng daşından tikildiyini təxmin etdiyini dedi. Alman araşdırmacı Hartwig Hausdorff şəxsən bu ərazini ziyarət etmiş və bir neçə şəkil çəkmişdir. Amma şəkillər uzaqdan çəkildi və keyfiyyətsiz göründüyü üçün bu sübut olaraq qəbul edilməmiş və çox şübhə doğurmuşdur insanların arasında. Sonradan Çin hökuməti xarici və yerli araşdırmacılara və arxeologlara əraziyə girməyi qəti sürətdə qadağan etmişdir. Türkiyənin keçmiş səhiyyə naziri Halil Şibgin 1984-cü ildə bölgəni ziyarət etdiyini, ehramlarda olduğunu və burada Misir mumyalarından daha təkmil surətdə düzəldilmiş mumyalar olduğunu bildirdi. Bölgəyə bir neçə dəfə araşdırma etmək üçün Çin hökumətinə müraciət olundu, lakin hər dəfə rədd edildi. Çin hökuməti ehramları gizləmək üçün zamanla torpaqla onların üzərini örtmüş və toxumlar səpmişdir ki, ağaclar çıxsın. Amma təbii şəraitlər, küləklərlə əlaqədar torpaqlar zamanla sovrulmuş və ehramlı çılpaq şəkildə gözlə görüləcək formada ortaya çıxmışdır. Bura araşdırmacı kimi yox, turist kimi gedən insanlar ehramları uzaqdan gördüklərini və ətraflarında Çinin milli formasında olan insanların, kəndlilərin gəzdiklərini görmüşdürlər. Oktay Kələşin araşdırmalarında ehram içərisində ay ulduzun olmasına 2023-ə işarə edən nişanların olduqlarını bildirmişdi. Çin hökuməti ehramları niyə gizləmək istəyir axı? Ola bilsinmi ki, 2023-cü ildə Türk dünyasında nəsə bir dəyişiklik olacaq? Mən buna inanıram. Turan dövlətinin qurulacağına, Türklərin böyük bir super gücə çevriləcəyinə həqiqətən inanıram. Turan birliyinin yaranmağa başlamasının bir sübutu kimi də Qarabağın geri alınması, zamanla Zəngəzur dəhlizinin də açılması böyük bir sübut kimi ortalığa qoya bilərik. Bəlkə də buna görə də Qərb və Çin hökuməti ehramların gizli qalmasını, kəşf edilməməsini istəyirlər. Bəlkə də o ehramların içərisində olan bilgilər Türk dünyasını, ümumilikdə dünyanın talihini dəyişə bilər. Tariximizi, keçmişimizi unutmayaq. Turan birliyinin yaranması ümidi ilə. Allah amanət olun.